Kanala abone olmağı və bildirişlər açmağı unutma. Hava ürəyə soyuqdur. Gördüyünüz kimi Trigintersept'ın kanalına hoş gəlmişsiniz. Mən Trigintersept'im və Sea of Solitude tənhalıq dənizini oynamağa davam edirik. Növbəti fəsil 9-cu fəsildir. Harda saxlamalıyıq? Və bizim gəmi yenə gəlir, nədəsə ilişir. Hardasa. Daha doğrusu ailəmizin gəmisi. Mən isə o gəmiyə hələ çıxa bilmirəm. Deməli, hələ bütün problemləri həll eləməmişəm. Nobody gets me but you. Səndən başqa heç kim mənə başa düşmür. Mən bilən belə tərcümə eləyirəm. Yəni... Parlaq, Glovi. O qədəm xoşbaxtdan buradasan. Gözlə məni. O sarı Glovidir. Glovi, niyə belə uzaqsan? Usta qov gedir Glovi. Çox soyuqdur deyir. Dondurucu soyuq. Və onu nəsə orada yiyəcək elə. Tak. Nəsə var, arxada nəsə var, ətaq arxada nəsə var. Yox, qabaqda. Aaa, nə qəşəkdir. Vav, Aysa, vav. Gör, nə qəşəkdir. Bizə yeməsin. Sən görməyə şadam. Səndən ötə darıxmışam. Kimsin sən? Jack! Jack, sənsən, əlbəttə ki. Mən də səndən ötə çox darıxmışam, çox. Deyiləsə o qədəm şeyim var ki, o qədəm... Qulaq asma haqqında o qədəm şey eşitmişəm. Nə? Niyə məni belə incitdin? Mən sadəcə qıcaqlayırdım səni, gözdə, inan. Getmə, mən nə elədim, bağışda. Özür dilərim. Deyən, o qız deyəsən biz yiyə parlaq və şey deyir ki, qız Jack nə baş verir? Tak, biz Jack-ı bir dənə qıcaqlamaqla üzünün maskasını qopardıq nə tərsə. Daha doğrusu, maska deyil, üzünün hissəsidir. O cür gözəl it, əli vuran kimi gördünüz də vəhşi üzü çıxdı. Jack-ın üzünün hissəsidir. Altında çox qara, yəni üzünün, maskanın altında çox qara bir şey gördüm. Mən nə elədim ki, onu elə incitmiş oldum? Mən bunu düzəldə bilərəm. Mən bunu ona aparacam, mən onu sağaldacam. Yaxşı, gedək. Deməli, bütün problem K-dəymiş, yəni K bizdə egoist imiş, K bizdə pis imiş. Belə başa düşürəm. Burası sual, buradan ara gedək. Buzu ərit, eyni basılı saxla. Baba, buz zot dərdə bilirik. Hah, Glovi buradaymış. Glovi buradadır, amma Jack-ın bir hissəsi yox oldu. Did you come to take Sunny home from school, or just to see me? Well, Sunny has another hour of class. I might have time for you. Maybe. Sunny may have time to get me. Yes, I'm going to meet you. I hear that sometimes. Sunny's biraz dersi var. Sen ne vakit ayırırım? I'm not your only lover. Well, if you can convince me you deserve it, then maybe you might become the only one. I think I can give you a compelling demonstration of my skills. Come with me. Hə, və obşəm, bunları maraqlı diyalog oldu. Hə, və obşəm, bunları maraqlı bir diyalog oldu, deyir. Sunny məktəbdən götürməyə gəlmişsən, yoxsa məni görməyə, o da deyir Sunny bir-iki saat var, ola bilər ki, sənə vaxt ayırdım, o da
oğlan deyir bəs bəlkə nəsə fələfasan ki bəs o qədər məşğulsan falan. Məgər tək sevgili mən deyiləm. O da deyir ki, səndən asılıdır, baxır da, yəni özünü necə aparsan, yaxşı aparsan, tək sevgilim ola bilərsən. Təbii ki, zarafata deyil də, yəni ciddi bir şey yoxdur orada. Zarafatla bir maraqlı bir temaydı. Və Kay ilə Kildi sevgiliymişlər, həyatda yəni sevdiyi, yəni sevimli adamıymış. Amma Kay burada da nəsə poxa-poxa qatıb, yəqin ki, vəziyyət belə olub onların arasında da. Ha, şarik, gedək. Mən ona şarik deyim, parlaq şarik. Gedək parlaq şarik və orada qaranlıq başlayır. Məncə key nəsə poxa-poxa qatıb ki, araları deyib. Arada key. Bu ciddidir, xahiş eləm, qulaq as mənə. Yox, Jack buradadır, mən üzr istəməyə gəlmişəm. Ah, xahiş eləm, sən belə davam eləsən, özünü məhv eləyəsən. Mənim yolumda durmağı davam eləsən, məhv eləyəcəm səni. Key, niyə qulaq asmırsan? Təbii ki, qulaq asmayacaq, indi sən bu dəqiqə məhv eləyəcək, sən gözlə, sən Dion, sən Dion, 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 sən. Tak, bu bir. İkincisi anı. İkincisi də qabaqlarda zatda bir yerdə. Tak, bu arada qobidən buralara falan gəzim. Butulka falan, nə bilim. Quş falan. Şu. Bu arada orada bir yazmağına baxmayın. Mən sadəcə kompüterimi format eləmişəm, amma save faili ötürməmişəm. Çalışacağım onu düzeltmeye. Yani orada bir falan yazılmağına bakmayın. Aslında bizde neydi? Yarısından çoxunu toplamıştık. Aslında bunlar sıfırlanıbsa bunları bir de gezip tek tek yığmağın mənası yoxdur. Vaxt itirmeye mənası yoxdur. Ona göre yəqin ki daha biz çox da bunlara diqqət eləməyəcəyik. Qarşımıza çıxdı, şu eləyərik, qarşımıza çıxmadı, hu eləyərik. Neyse. Tak, ikinci qara şeyi axtaraq ki, o yolumuzdakı o tıspağanı öldürək. Tıspağanı. Tıspağan. Tıspağa, tıspağanı. Hə, düz dedim də. Mən, boşum, Jack'i tez görməliyəm. Mən onu sırazı tanıdım. Bu arada qəşəng zövqüm var, Jack itə oxşuyur, amma müsbət mənada qəşəng itə oxşuyur. Tak. Tak, tak, tak. Ora mən necə çıxım? Ora mən burdan çıxa bilərəm, çıxa bilərəm. Təbii ki. Tak. Ha, burada, bura düz gəlmişəm. Ha, budur. Bu dəfə elə edəcəm ki, bir dəfəlik yox olsun. Və yenə mouse-dan belə. Qız, sən biraz gücən. Key. Son vaxtı çox şey öyrənmişsən. Demək olar ki, çatmışsan istədiyinə. İndi bilirsən nə almaq lazımdır. Elə deyil. Əlbəttə, mən hər şeyi Jack-ı düzeltmek için her şeyi eləyəcəm əlimdən gələni. O da nə? Yox. O bizim Jack'ı kömək eləməyimizi istəmir. Maraqlıdır niyə? Bəlkə Jack'ın ikinci sevgilisi falan var. Bəlkə biz mırtdaşırıq ama onun realda sevgilisi iki dənədir. Da, o tarafa necə getmiyorlar? Düz deyə belə gedirəm. Buradan gəlmişəm. Yox, buradan gəldik. Belə yəqin ki. Və çox riski mahnı oxumağa başladı, heç yaxşı əlamət deyil. Əslində, yox, bu oyunda elə bir əlamətçiliyi yoxdur. Çünki bu oyun belə sakit, həzin oyundur.
Balıq da yoxdur, gördüyünüz kimi balıq bizi yisin. O balıq olanda poxpoxa qarışır həmişə adətən. Sözə ki, bura ikinci dəfə gələsi olduq. Bura oradan çıxmışdıq, hə, buradan. Tak, gel görüm, ara dura. Aha, çox belə qıraqda, lap qıraqda. Tak, Fox, damalıyıq aşağıdakı qara qıza. Fox'dana az qala mouse'u tərpətmək lazımdır burada. Çox rahat bir şey deyil əslində. Adam maz gedir. Tak, buradan da hop eləyə onsuz hər yer qarlıq dölmərik. Yerdəki nədir? Çiçəkdir? Yox, çiçək deyilmiş. Kubik deyilmiş. Çiçəklə kubik necə səhv salmışam. Mənlə Jack'ın arasında durduğun üçün al sənə. Təxminə bir şey tərcüm olunur. Biraz da gözdə, biraz da gözdə alasın payını gözdə, biraz da. Okey. Valideynlər haqqında düşün. O, onlar sənə heç nə öyrətmədi. Deyir, imkan versəydim mən dayandırmaq, heç onları da görməzdim. Sənin incidilməyinin qarşısını almaq istəyirdim. Sən məndən incidir, səndən qırışmaq. Təbiidir, biz dalaşırıq, elədiyimiz odur. Sox, çünə deyir, məni tanımırsan. Okey, düşün bunun haqqında, yalvarıram. Kim sənə sizdən kömək eləyəcək dəyişməyə? O, sən ki sevir. Okey, yox, başa düşmürsən. Mən yaxşıda da başa düşürəm, bu sevgidir, sən başa düşməyəsən. Və qabaqda canavar görür, qədərsə o iti. Deyən, bəlkə də bu Kay ilə Jack, yəni sevgilisi də bir-birinə uyğun deyirlər çox da. Tak, o bayaqki çıspağı qıza döndü, ayaqki ayaqsıda. Yaxşı, gedək görək. Uzaqdan bəlkə qorxulu görünür. Bəlkə həqiqətən nəsə elə bir problem var. Glass, üzr istəyirəm bu qabığını partlatdığım üçün. Şüyürsən, deyir, yox, qorxuram. Key, görmüsən nə olursan. Nəyə dönürsən, yox deyirsən, əslində başa düşmürsən. Və deyim bir yana, amma vəhşi olsa da fiqur asbabatdır. Tak, gedək canavarın deyəsən üzü bərpa olunub. Yox, qırılıb yarısı, hələ də qalıb. Hələ də qırıq qalıb. Tak, çubuş, gəl bir dənə. Jack! Jack, mən səni incitdim, bağışda. Bilmirəm nə baş verdi. Hey, narahat olma. Burada olduğuna sevindim. Sumkanla çox şirin görmüşsən. Bütün bu vaxtı onu daşmışam belimdə. Mən buradayam, mən qulaq asıram, mən sənə kömək eləyəcəm. Uy da ağzına bax, ha onun. Mənlə xəstə olduğum kimi danışma, mən yaxşıyam, məni tək bıraq. Yo, bağışla, mən sadəcə kömək eləmək istəyirdim. Hə, deyir, indi yadımdadır. Yadıma düşdü də, bəzən qıcıq olur heç nədən. Mən ona çox kömək eləmək istəyirəm, bir yol olmalıdır. Və ondan sonra hər şey yaxşı olacaq yenidən. Gedək də. Gedək görək nə olur. Mənə də çox maraqlı gəldi vəziyyət. Bak, bu kimdir? Bu biz deyirik təsadüfən. Sən məhv elədin bunu. Sən mənə buraxmalıydın danışmağı. Uy bilə! Nə baş verdi sənə? Ala, dayan, eyə!
Allah nəyə dönüşdülər onlar? Bir növ fikir verdiniz nəyə dönüşdülər? Huh! Bu oyun maraqlıdır amma qorxulu olmağa başlayır get-gedə. Allah arxamıza gəlirlər. Ya arxamıza gəlməyin. Xahiş edirəm gəlməyin arxamıza. Allah iki dənədirlər ya. Aa, deyən buzları bu maska ilə əridirəm. Başa düşdüm, vəsə. Aa, o üzüm parçasından əridirəm maskanı deməli. Tutdum. Vəsə, tutdum. Yəqin ki, hə, 10-cu fəsil Painted Black, Painted Black, vəbşəm qara rənglə. Nəsə belə bir şey tərcümə olunur.